bu 4 azərbaycanlı məhz erməni işğalçılarından qorunmaq üçün mağaraya sığınıb. 5 ay 15 gün, 5 ay 10 gün bax burada bir-birinin nəfəsinə, bir-birinə həyan olublar. Onlar gecələr çıxırdılar kəndə. Kətdə boş evlərdən, öz evimizdən oğurluq eləyirdilər. Bir vedrə kartop apardıq 4 dəfə. Deyir, səhər gəldik ki, heç bir dənə də qalmayıb, erməni hamını yığıla apardı. Artıq üzü qışa gedir, azüqələri də qutarıb. Duz çörəyi, quranıb daşın üstünə qoyub, ya Allah deyib yola çıxılır. Zar mağarası 5 oktyabr 22:30-da.